Polşanın cənubunda güclü daşqın müşahidə olunur. Xilas etmə işlərinə müvafiq qurumların əməkdaşları ilə yanaşı, ordu da cəlb olunub. Bu barədə yerli kütləvi informasiya vasitələri məlumat yayıb. Skosnaya və Helmanski küçələrində artıq 1 metrə yaxın su var. Mer şəhərə girişləri bağlama qərarına gəlib, məlumatda deyilir. Qeyd olunur ki, daşqınlara güclü yağış səbəb olub.